Əməkdar artist Rəhman Rəhmanovun oğlu, müğənnə Emil Rəhmanoğlu bu gün səhər saatlarında vəfat edib. Bu barədə ifaçının yaxınları sosial şəbəkədə məlumat yayıb. Əməkdar artist Rəhman Rəhmanov qaynarin foyaçıqlamasında deyib ki, həkimlər mərhumun trombudan dünyasını dəyişdiyini bildiriblər. Qeyd edək ki, Emil Rəhmanov uzun müddət narkotik asılılığından əziyyət çəkib, həbs həyatı yaşayıb. İlk evliliyindən bir övladı var. Rəhman Rəhmanovun daha bir oğlu 2004-cü ildə 27 yaşında faciəvi şəkildə vəfat edib.